İndi isə faiz məsələlərini nəzərdən keçirək. Bəzi nəzəri məlumatları diqqətinizə çatdırım. Ədədin faizini tapmaq üçün ədədi 100-ə bölüb faiz göstərən ədədə vurmaq lazımdır. Ədədin P faizini aşağıdakı düsturla hesablamaq olar. A bərabərdir, balaca A vurulsun P faiz bölünsün 100%. Faizinə görə ədədi tapmaq üçün isə onun məlum faizini faiz göstərən ədədə bölüb 100-ə vurmaq lazımdır. P faizi B olan ədədi aşağıdakı düsturla hesablamaq olar. B bərabərdir, balaca B vurulsun 100% bölünsün P faiz. İki ədədin faiz nisbətini tapmaq üçün həmin ədədlərin nisbətini 100-ə vurmaq lazımdır. A ədədinin B ədədinə olan faiz nisbəti P bərabərdir. A bölünsün B vurulsun 100% düsturu ilə tapılır. Kəmiyyət dəyişməsini faizlə ifadə etmək üçün dəyişmənin mütləq qiymətini kəmiyyətin əvvəlki miqdarına bölüb 100-ə vurmaq lazımdır. Kəmiyyət A qiymətindən B qiymətinə qədər dəyişmişsə, dəyişmənin faizlə ifadəsi aşağıdakı kimidir. B bərabərdir. Mütləq qiymətçə B minus A bölünsün A vurulsun 100%. S kəmiyyəti bərabər zaman müddətinin hər birində P faizi artarsa, N belə zaman müddətindən sonra onun ümumi miqdarı S-N bərabər olacaq. Mötərzə 1 üstə gəlsin, P-N bölünsün 100, vurulsun S. Əgər S kəmiyyəti bərabər zaman müddətlərinin hər birində P faizi azalarsa, N belə zaman müddətindən sonra S-N bərabər olacaq. Mötərzə içərisində 1 minus P vurulsun N bölünsün 100, mötərzəni bağlayırıq, vurulsun S olar. İndi isə mürəkkəb faiz düsturunu verək. Tutaq ki, S kəmiyyəti müəyyən zaman müddətində P faiz artır və alınan ümumi miqdar yenə də P faiz artır. Onda N dəfə belə müddətdən sonra alınan ümumi miqdar SN bərabər olacaq, S vurulsun, mötərzə içərisində 1 üstə gəlsin, P bölünsün 100, mötərizənin qüvvətində N. Bu düsturla ildə P faiz gəlir verən əmanət bankında qoyulmuş S manat pulun N ildən sonra neçə manat olduğunu hesablamaq olar. Qarşıqa aid məsələlərdə M1 miqdarda P1 faizli maddənin və ya məhlulun M2 miqdarda P2 faizli maddə ilə və ya məhlulla qarşımasına alınan maddənin faizi P bərabərdir, M1 P1 üstə gəlsin, M2 P2 bölünsün, M1 üstə gəlsin, M2 düsturu ilə hesablanır. Burada P, P1 ilə P2 arasında dəyişir. Bu düsturu aşağıdakı şəkildə də vermək olar. M1 bölünsün M2 bərabərdir, P minus P1 bölünsün P2 minus P. İndi isə faiz məsələlərinə aid nümunələr verək. Məsələ 1. Duzluq faizi 40% olan 75 litr məhlula bir miqdar su əlavə edilib. Təzə məhlulun duzluq faizi 30% düşübsə, məhlula neçə litr su əlavə edilmişdir? Həlli. Tutaq ki, x litr su əlavə edilmiş olsun. Onda, məsələnin şərtinə əsasən, 75 vurulsun 40 bölünsün 100 bərabərdir. Mötərizdə 75 plus x vurulsun 30 bölünsün 100. Oxşar ədləri islah etsək, 300 bərabərdir 225 plus 3x, 3x bərabərdir 75 və x bərabərdir 25 litr alarıq. Məsələ 2. Şəkər faizi 25% olan 48 litr şəkərli məhluldan şəkər faizi 30% olan məhlul almaq üçün neçə litr su buxarlandırmaq lazımdır? Həlli. Buxarlandırılan su x litr olsun, onda məsələnin şərtinə əsasən 48 vurulsun 25 bölünsün 100 bərabər olar 48 minus x vurulsun 30 bölünsün 100. Buradan 6x bərabər 48 və x bərabər 8 litr alarıq. Məsələ 3. Şəkər faizi 20% olan 400 qram məhlul ilə şəkər faizi 10% olan 600 qram olan başqa məhlul qarışdırılmış təzə məhlulun şəkər faizini tapın. Həlli. Təzə məhlulun şəkər faizi x faizi olsun. Məhlulun ümumi çəkisi 400-də gəlsin 600 bərabər 1000 qram olduğundan, məsələnin şərtinə görə 400 vurulsun 20 bölünsün 100, üstə gəlsin 600 vurulsun 10 bölünsün 100,
O da bərabərdir 1000 vurulsun x bölünsün 100 alarıq. Buradan 80 plus 60 bərabərdir 10x və x bərabərdir 14% alınır. Məsələ 4. A ədədi B ədədinin 25%-ni təşkil edirsə, B ədədi A ədədinin neçə faizini təşkil edər? Həlli. A bərabər 25 bölünsün 100 vurulsun B olduğundan, A bərabər B bölünsün 4, buradan da B bərabər 4-ə alarıq. Onda B bərabərdir 400 vurulsun A bölünsün 100, yəni B ədədi A ədədinin 400%-ni təşkil edir. Məsələ 5. 20 kilogram çəkisi olan qarpızın 99% sudan ibarətdir. Qarpız bir az qurudulduqdan sonra onun 98%-ni su təşkil etmiş olur. İndi qarpızın çəkisi neçə kilogramdır? Həlli. Qarpızın bərk hissəsi onun 100 çıxılsın 99, yəni 1%-ni təşkil edir. Bu 1% isə 20 vurulsun 0,1 bərabər 0,2 kilogramdır. Qarpız bir az quruduqdan sonra qarpızın 0,2 kilogram olan bərk hissəsi onun 100 çıxılsın 98, yəni 2%-ni təşkil edir. 2%-i 0,2 kilogram olan qarpızın çəkisi isə 0,2 vurulsun 100% bölünsün 2%, yəni 10 kilogram olur. Beləliklə, qarpız öz çəkisinin yarısını itirir. Məsələ 6. Verilmiş ədədi 10% artırdılar. Sonra alınmış ədədi daha 10% artırdılar. Son nəticədə verilmiş ədəd əvvəlkinə nisbətli neçə faiz artmış oldu? Həlli. Verilmiş ədəd A olsun. Onu 10% artırsaq, A üstə gəlsin 10 bölünsün 100 vurulsun A. O da bərabərdir 1 üstə gəlsin 10 bölünsün 100, mötərizədə vurulsun A, yəni 1,1 A alarıq. Alınmış ədədi daha 10% artırsaq, 1,1 A vurulsun 1,1, o da bərabər 1,21 A ədədi alınır. Bu ədəd A ədədinin 121%-ni təşkil edir. Deməli, alınmış ədəd A ədədindən 21% çoxdur. Məsələ 7. Dərnəkdə olanlar qızların 80%-ni təşkil edir. Onda qızlar olanların neçə faizini təşkil edir? Həlli. Qızlar 100%, olanlar 80% olduğundan 100% 80%-in 100 bölünsün 80 vurulsun 100, yəni 125%-ni təşkil edir. Məsələ 8. Düzbucaqlının uzunluğunu 20% azaltdılar. Düzbucaqlının enini neçə faiz artırmaq lazımdır ki, onun sayəsi dəyişməz qalsın? Həlli. Tutaq ki, düzbucaqlının uzunluğu A, eni B-dir. Uzunluğu 20% azaltsaq, o 0,8 A, yəni 5/4 A olar. S sahə bərabərdir A vurulsun B sabit qalması üçün 5/4 A-nı 5B bölünsün 4, o da bərabərdir 1,25 B-yə vurmaq lazımdır. 1,25 B isə B-dən 25% çoxdur. Deməli, düzbucaqlının enini 25% artırmaq lazımdır. Məsələ 9. 70% sudan ibarət olan alma qurudularkən öz çəkisinin 60%-ni itirir. Qurudulmuş almanın neçə faizi sudur? Həlli. Tutar ki, almanın çəkisi A-dır. Onda onun bərk hissəsi 0,3 A olar. Qurudularkən alma öz çəkisinin 60%-ni itirir və bu 0,4 A olduğundan qurudulmuş almada suyun miqdarı 0,4 A minus 0,3, o da bərabər 0,1 A olur. Beləliklə, qurudulmuş almanın 0,1 A bölünsün 0,4 A vurulsun 100, yəni 25% sudan ibarətdir. Məsələ 10. Dəniz suyunun tərkibində 5% duz var. 40 litr dəniz suyunun üzərinə neçə litr şirin su əlavə etmək lazımdır ki, alınan suyun duzluluğu 2% olsun? Həlli. Dəniz suyunun tərkibində 40% 0,5, o da bərabərdir 2 litr miqdarında duz var. 40 litr duzlu suya x litr şirin su əlavə etdikdə duzluluq faizi 2% 100% bölünsün 40 üstə gəlsin x, o da bərabərdir 2% olar. Burada 40 üstə gəlsin x bərabər 100 və ya x bərabər 60 litr alarıq. Məsələ 11. Banka qoyulmuş pulun üzərinə hər ay 10% gəlir əlavə edilir. Bir ildən sonra ilkin qoyulmuş pul neçə faiz artacaq? Həlli.
Tutaq ki, ilin əvvəlində banka X manat pul qoyulmuşdur. Bir aydan sonra bu pul X-in 110 faizi, yəni 110 bölünsün 100, o da bərabər 1,1 hissəsi qədər. 2 aydan sonra 1,1 X-in 110 faizi, yəni 1,1-in kvadratı vurulsun X olacaq. Uyğun qayda ilə 1 ildən, yəni 12 aydan sonra pulun qiyməti 1,1 üstə 12 X, o da təxminən 3,14 X olacaq. Yəni ilkin qiymət təxminən 3,14 x minus x bölünsün x vurulsun 100, yəni 214 faiz artacaq.